Vətən müharibəsində itkin düşən daha bir hərbçimizin şəhid olduğu müəyyənləşib. Söhbət 27 yaşlı əskər Cəlal Yaqubovlu Bayramovdan gedir. 2 aydan artıqdır ki, ailəsinin xəbər ala bilmədiyi Cəlalın şəhid xəbəri gəlib. O bugün Saatlıda torpağa tapşırılacaq. Qeyd edək ki, Cəlal Bayramov ötən il sentyabrın 29-unda Saatlı rayonu səfərbərlik xidmətinin çağırışı ilə təlimə yollanıb. Əvvəlcə Gəncə şəhərində təlimdə olub, ondan sonra onları qruplara ayıraraq cəbhəyə göndəriblər. Cəlala sonuncu dəfə Laçındaykən ailəsi ilə əlaqə saxlaya bilmişdi. Allah rəhmət eləsin.